Baş prokurorluq tərəfindən hərbi qulluqçuların işgəncələrə məruz qalması ilə bağlı cinayət işlərinin istintaqı aparılır. APA məlumat yayıb ki, bunu Baş prokurorluğun Instagram sosial şəbəkəsindəki səhifəsində canlı yayım zamanı istintaq idarəsinin rəisi Nemət Əvəzov deyib. O bildirib ki, Baş prokuror Kamran Əliyev tərəfindən bu işin istintaqı Baş prokurorluq istintaq şöbəsinə həvalə edilib. İş üzrə yenidən istintaq qrupları yaradılıb, araşdırmalar və dindirilmələr həyata keçirilib. Araşdırmalar zamanı 4 cinayət işi üzrə 18 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Hazırda müəyyən faktlarla bağlı araşdırmalar aparılır. Əvvəllər bu iş üzrə cinayət məsuliyyətinə cəlb olunan 45 nəfər barəsində araşdırma aparılıb və bir çoxu barəsində olan cinayət işinə bəraət verici əsaslarla xitam verilib.